Mədinə? Hı. Patrulkaların çoğu şey ki, Mədinənin ad günüdür. De, nə alım ona? Mən bilmirəm ki. Bilmirsən? Hı. Hı. Mən şuna dedim ki, mən yanıma qum saldı dedim. Düzdür. Aha. Hədiyyə parçasından qoydu gətirdi. Mən çox bilməyəcəm ki, qum saatıdır. Bilməyəcəm ki, mənə qum saatı alıbdır. Heyecanla şaşırmama gerek yoxdur. Nuvar müəllimə var. Mənə göstərmişdi, mən şaşırdım belə. Gördün, amma onlar da hiç belə deyəcəm, şaşırmayacağım. Niyə? Çünki onlar mənə deyib eləyirlər. Niyə? Mənim ürəyimdə heç bir ağız yoxdur. Alıb gətirsinlər, baxmırlar. Şaşırasan. Hə. Mən belə, mən istəndiriblər, fındıq qırıram.